Salamla başlanır ezeli ürfet. Salamla başlanır mehri mehabbet. Salamla başlanır hilqətə hürmet. Səcdə eləyirsə salama hər kim. Dinləyən insanlar salam əleyküm. Bülbülün dilini güldən öyrənib, elə bağlılığı eldən öyrənib, coşub andaşmağı seldən öyrənib, əbədi, əzəli, kərəmli hakim, gözəl məclis əhli, salam əleyküm, salam əleyküm. Hər vaxtınız xeyir olsun, hörmətli məclis əhli, hörmətli qonaqlar, mehriban dostlar, aqsaqqal atalar, ağbirçək analar, bacılar, qardaşlar, hər birinizi bu gözəl gündə, bu gözəl Kürdəmir rayonunun Soğla kəndində, Ağasən müəllimin həyətində, onun övladı Yaşarın, oğlu Asimin əsgər getdi şənliyindən salamlayıb hər birinizə xoş gəlmişsiniz deyirəm. Arzu edirəm ki, hər biriniz böyüdüyünüz övladınızın toylu büsatlı gününün şahidi olasınız. Hər biriniz böyüdüyünüz balanızın xeyrini görəsiniz, barının bəhrəsini görəsiniz. Hər zaman övladlarınıza baxıb fəxr duyasınız, qürür duyasınız. Arzu edirəm ki, hər birinizin qədəmləri bax beləcə toy şənliklərinə açılsın. Üzünüzə açılan hər bir səhər musiqi payı ilə, nəğmə payı ilə açılsın. Üzünüzə doğan hər bir səhər günəşlə açılsın. Mən Ağasən müəllimi təbrik edirəm, bir baba kimi. Xadca nənəni, Gülnişan nənəni təbrik edirəm. O gün olsun, bax bu Asim balanın, bax bu məclisdə böyük toy məclisinə yığışalım. Yaşar qardaşımızı təbrik edirəm, Samirə xanımı təbrik edirəm. Bəli, bizlər də bu günlərin bu məclisə musiqi payına, nəğmə payına təşrif olmuşuq. Bu məclisin musiqi payına, nəğmə payına sizlər üçün bəxş eləyəcək Araz instrumental ansamblına xoş gəlmişsiniz deyirəm. Ansamblın musiqi rəhbəri Elçin müəllimi salamlayıram, xoş gəlmişsiniz deyirəm. Gözəl səsiylə, sədasıylə hər birimizin ürəyinə bax bu günlərimi yol açan Cavid müəllimə xoş gəlmişsiniz deyirəm. Sənət dostlarının hər birisini salamlayıb, xoş gəlmişsiniz deyirəm. Bu günlərin bizləri tarixi yaddaşlara götürür. Zaman ötdükcə xatırlanan yaşadan Əyyam qardaşımıza, əlim qolum var olsun, ay Əyyam, qoy yaxşılar sağ olsun. Gözəl məclis əhli, bu günlərin məclisimizin daha da kənd, daha da gözəl keçməsi üçün, bax bu kəndin övladı intiqam sizlərlə bir yerdədir. Çalışacaq ki, ömrümüzün bir gününü də daha xoş, daha şən keçirdəyin. Daha sizlərə xoş gəlib, səfa gətirmişsiniz söylərəm. Dostlar, qapınızı şəhər tanımasın. Daim xeyir işə çağırın bizi. Gözünüz görməsin kədər yaşını. Gülüşə gülüşə çağırın bizi. Çox da qanatsızam uçub gələrəm. Sevinci, şadlığı qucub gələrəm. İcazəm olmasa qaçıb gələrəm. Təki xeyir işə çağırın bizi. Mən hər zaman hər birinizə xeyir iş arzu edirəm. Sarı yaşam.
vazife deme. Esil insan olmak vazifesiymiş. Doğulmağa ya ölmeye ne var ki? İnsan kimi kahramanlık çatırdı. Layla ile uyumağa ne var ki? Süngahda gecelemek çatırdı. Zanay kardeş çağırmağa ne var ki? Bak o canın özü olmak çatırdı. Uşak doğup töretmeye ne var ki? Esil evlat yetiştirmek çatırdı. Buyursun Cavit Bey'in. Mübarek olsun, mübarek olsun. Ay kusuz mullu sevime,
Yeah.